Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Xaçmazın Navran kəndində baş verən davada güllə yarası alan və bıçaqlananlar var. Bakus Report'a istinadən xəbər verir ki, rayonun şimali kənd sakini 1978-ci il təvəllüdlü Rüstəmov Ramik Ramizoğlu Nabran kəndi ərazisində Zalov Cami Nizamoğlu ilə qarşılıqlı mübahisə zamanı çoxsaylı bıçaq xəsarəti və ayaq nahiyəsindən silah yarası alıb. Hadisənin digər iştirakçısı olan və onları ayırmağa çalışan rayonun Yalama kənd sakini 1978-ci il təvəllüdlü Şıxmətov Şöhrət Gülmətoğlu isə qol nahiyəsindən bıçaq xəsarətləri alıb. Yaralılar təcili tibbi yardım briqadası ilə Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisəni törətməkdə şübhəli bilinən Cami Zalovun saxlanılması istiqamətində hüquq mühafizə orqanları tərəfindən zəruri tədbirlər həyata keçirilir. Hadisənin baş vermə səbəbi məlum deyil. Faktla bağlı araşdırma aparılır.